Qış mövsümü yaxınlaşdıqca Avpark yaşayış kompleksində tikinti və təmir-bərpa işləri sürətləndirilir. Kompleksin 26 saylı küçəsində asfalt basma işləri gedir. Əvvəlcə küçələr asfalt üçün özül vurulub, daha sonra asfalt basma işləri görülüb. İş icraçısı Hatəm Rəfiyev AFTV-yə müsahibəsi zamanı yeni asfalt örtüyünün salınması ilə bağlı söhbət açıb. Burada asfalt basma işləri gedir. Özül verilib, katoklanıb, əsaslı şəkildə asfalt işləri görürük burada. Qeyd edək ki, 26 saylı küçənin asfalt örtüyü ilə təmin olunması növbəti günlərdə yekunlaşacaq.